Bugün orta məktəblərdə son zəng çalındı. Son zəng bütün məktəblərdə Nazirlər Kabineti yanında operativ qərargahın tapşırığına uyğun olaraq açıq havada və valideynlərin iştirakı olmadan təşkil olundu. Sonuncu zəng məzunlara məktəb bitdi ismarcını verməklə yanaşı onları həm də ali məktəblərə səsləyirdi. 220 sayılı məktəb liseyin 11-ciləri də son zəngin sevincini yaşayırdı. 2020-2021-ci tədrisinin də məktəb liseyi 124 şagird başa vuruldu. Ümumilikdə isə bu il ümumi təhsil məktəblərinin 11-ci siniflərinin 84.069 nəfər şagird bitirdi. Mən də öz simamda bütün məzunları təbrik edirəm, həyat yolunda uğurlar arzu edirəm. İstədikləri yerlərə, istədikləri mövqeylərə nail olsunlar. Məktəbi bitirdikdə çox həyəcanlıyıq, amma həmçində kədərlənirik. Məktəb çünki çox sevirdik. Bir ildə məktəbə gəlməsək də, nə bilim, çox həyəcanlıyam. 11 ilə bu günü başa vurduq, hər şey əladır, atmosfer də yerində. İnşallah hər kəsin gələcəkdə uğurlar arzulayıram. Bugün axırıncı günümüz məktəbdə. Bu günü çox yaxşı sərf edirik, dəyərləndiririk, bir daha gəlməyəcəyik. Bütün uşaqlara arzum budur ki, istədiyi universitetlərə qəbul olsunlar, hər kəs istədiyi həyatı yaşaya bilsin. Hamıya uğurlar arzu edirəm, növbəti həyatında hamısına uğurlar. İnşallah hamımız ali məktəblərə qəbul olarıq. Bugün son zəngimizi təbii ki, çox sevinirik. Düzü, valideynlərimiz yanımızda olmasa da bilirik ki, ürəklər bizləndir. Bütün məzunları təbrik edirəm. Son zəng olsa belə yenə də məncə həyatımızın bir başlanğıcıdır. Ümid edirəm ki, buradakı bütün sinif yoldaşlarım və paralel sinifdə olan uşaqları sizin həyatında ən gözəlliklərin xəbərçisi olar bu son zəng. 11 il ərzində yüksək nəticə göstərən şagirdlər fərqlənmə diplomları ilə təltif olundular. Təbii ki, məzunları bugünkü pilləyə çatdıran müəllimlərin də əməyini unutmaq olmaz. Məktəbimiz bu il 7 nəfər olimpiyada, fənn olimpiyadalarında 7 nəfər qaliblə məktəbi təmsil ediblər. Eyni ilə buraxılış imtahanlarında hələ ki onların nəticələri əlimizdə var. 52 nəfər məzunumuz 200 baldan yuxarı bal toplayıb. Biz əminik ki, şagirdlərimiz məktəbdə öyrəndikləri bilikləri gələcəkdə də ölkəmizin iqtisadiyyatında, əmək bazarında tətbiq eləməyi bacaracaqlar. Mən 220 sayılı məktəbdə artıq neçə illik fəaliyyətimdə deyərdim ki, ən böyük uğurlara bu il imza atdıq. 11X sinifinin dərsidir və burada şagirdlərim çox böyük uğurlar əldə elədi. Eyni zamanda 4-cü qrant müsabiqə, qrant layihənin fizika müəlliməsiyəm, eyni sinifdən olan şagirdim də həmçinin oranın iştirakçısı idi və fənn olimpiyadasında birinci medala layiq görüldü və buraxılış imtihanlarından da yüksək nəticələr əldə elədilər. Düşünürəm ki, inşallah digər imtihandan da, yəni ikinci mərhələdən də yüksək nəticələr əldə eləyəcəklər. Şagirdlərimdən 23 nəfəri bu il 23 nəfərdən 19 nəfəri 200 bal toplayaraq çox yüksək nəticələr əldə ediblər. Doğrudan da çox qürur verici bir andır. Mən arzu edirəm ki, qoy bu son zəng onların həyatlarında xoşbəxt bir gələcəyin başlanğıcı olsun. Qoy bu son zəng onlar üçün yeni bir başlanğıc olsun, ilk zəngləri olsun, yeni həyatlarında onlara bol şans, uğur arzulayıram. Bu il 9-cu sinifi bitirənlərdən 60.403 nəfəri qız, 70.824 nəfəri oğlan, 11-ci sinifi bitirənlərdən 38.461 nəfəri qız, 45.608 nəfəri isə oğlandı. Təəssüf olsun ki, 11-ci siniflərimiz pandemiyanın yaratdığı məhdudiyyətlərə görə eyni təhsil ala bilmədilər. Lakin bu ilki, ən azından bugünə qədər olan göstəricilər, təhsil nailiyyətləri onu göstərir ki, təhsilə əngəl yoxdur. Bu şəraitdə belə dövlət tərəfindən şagirdlərin məsafədən belə olsa təhsil alması üçün, öyrənmənin davam etməsi üçün şərait yaradıldı. Bildiyiniz kimi televiziya kanalları vasitəsilə də virtual məktəb şəbəkəsi quruldu, onlayn tədris davam etdi. Eyni zamanda Microsoft Teams proqramı vasitəsilə təhsil davam etdirildi. Müəyyən dövrlərdə pandemiya şəraitindən asılı olaraq eyni təhsili həyata keçirdik. Bu il 84.000 şagirdimiz 11-ci sinifi başa vururlar. Onların bundan sonraki dövrdə həyatında uğurlar arzu edirik. İmtihanların bir qismini veriblər. Qarşıdan onların təhsilin növbəti pillələrinə qəbul imtihanları gözlənilir. Orada da daha uğurlu nəticələr olacağını gözləyirik. Qeyd edək ki, Azərbaycanda 2020-2021-ci tədrisini sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatıb.